Kəlbəcərdə atışma davam edir Gegam Asar. Kəndinin bələdiyyə sədri Akub Abetyan bildirib ki, Ermənistanın təcili tibbi yardım maşınları mövqelərə qədər qalxır. Ermənistan tərəfi cəmi 3 hərbiçisinin yüngül yaralandığını deyir. Lakin bu informasiya iki ehtimalı gücləndirir. Birincisi, Ermənistan tərəfinin itki və yaralıları çoxdur. İkincisi, canlı qüvvənin çatışmazlığına görə yaralı və itkiləri mövqelərdən kənara daşıya bilmirlər.